Qaraciyər yağlanmasının bir çox səbəbləri var. Onlardan biri də müxtəlif xəstəliklərin müalicəsi zamanı uzun müddət dərman içməkdir. Bu sözləri Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində hepatoloq, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib. Uzun müddət dərman qəbul edən xəstələrdə də qaraciyər yağlanması yarana bilir. Çünki qaraciyərin maddələr mübadiləsi pozulduğu üçün qaraciyərdə həmin onun özündə olan 5% normalda əslində yağ toxuması olur qaraciyərdə. Patoloji proses zamanı həmin o yağ hüceyrələri, yağ toxuması ətrafında başlayır çoxalmağa və bütün qaraciyəri başlayır əhatə eləməyə. O da maddələr mübadiləsinin pozulması nəticəsində baş verir. Mütləq dərman qəbul edən xəstə varsa, onlar da nəzarətdən keçməlidir. Onlarda yağlanma riski çox yüksəkdir. Bu yağlanma 3-cü dərəcəyə qədər olan xəstələrdə taktika eynidir. Səbəb aradan qaldırılacaq. Əgər xəstə məcburdursa bu dərmanları içməyə, yanaşı olaraq hər hansı bir hepatoprotektorlar, yəni qaraciyəri qoruyan preparatlardan istifadə olunacaq. Və mən ən çox məsləhət gördüyüm xəstələrə havada gəzməkdir. Yəni havada gəzmək qaraciyərin yağlanmasını gerilir və antioksidantların çoxlu istifadəsidir. Və adətən bu omega yağı filan istifadə edilməyə məsləhət görürük. Hepatoloq, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova qaraciyər yağlanmasından əziyyət çəkənlərin müalicə müddətindən də bəhs edib. Əslində yağlanmanın dərəcəsi irəliləməsi də, progressivləşməsi də eyni regressiya verməyi də orqanizmin özündən asılıdır. Bunu demək olmaz ki, bir insan da hamıda eyni qaydada olacaq. Yəni bu individualdır. Xatırladaq ki, hepatoloq, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova Baku City Hospitalda çalışır və süni intellektlə qaraciyər xəstəliklərini müəyyən edən müasir elastografiya cihazı ilə bütün qaraciyər xəstəliklərinin müəyyən edilməsi sahəsində ölkədə mövcud olan azsaylı mütəxəssislərdəndir. Bu cihaz qaraciyər xəstəliklərinin müayinəsində ən dəqiq, müasir, ağrısız və ziyansız innovativ avadanlıqdır.